Əsr-i Saadətə getdiyimiz zaman, Peyğəmbər sallallahu aleyhi və səlləmin təsis etdiyi və yaşadığı dövrə getdiyimiz zaman bilirik ki, biz Məkkədə müəyyən bir dini yaşama ilə əlaqəli problemlər oldu. Bunun qarşısında Mədinəyə köç etmək məcburiyyətində qaldı oradakı müsəlmanlar. Biz buna hicrət deyirik. Və Mədinəyə hicrət edincə Məkkədən gələnlər mühacir oldu, Mədinədəkilər də ənsar oldu. Bunlar arasında Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin o sosial məsuliyyət və ya sosial birlik anlamında qurduğu ilk, təsis etdiyi ilk, belə deyək, quruluş, qurum üxüvvə qardaşlıqdır, qardaşlıq qurumudur. Hər bir mühaciri, hər bir ənsarlı ilə qardaş elan etdi və ənsar, yəni Mədinədəki yerli xalq qonaq qismində deyək və ya qardaş olaraq əziyyət çəkib gələn mühacirlərə hər bir şeyini tən ortadan böldü. Yəni bunu demədi, mənim nəyimə lazım, onun ehtiyacı varmı, yoxdurmu deyil. 2 atı varsa bir atını ona verdi, 2 bağı varsa bir bağını ona hədiyyə verdi ki, o qardaşlıq bağları təsis olunsun.